Naxçıvan Muxtar Respublikasında demək olar ki, heç bir zavod, fabrik fəaliyyət göstərmir. Bölgədə işsizlik sürətlə artır. Misyas xəbər verir ki, bunu deputat Fazil Mustafa Milli Məclisin hüquq siyasəti və dövlət quruculuğu, müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə, beynəlxalq münasibətlər və parlamentlər arası əlaqələr və insan hüquqları komitələrinin birgə iclasında bildirib. Muxtar Respublikanın əhalisi əsasən Bakı və İstanbulda məskunlaşıb. İşsiz əhalidən təbii qaz və elektrik enerjisinin haqqı Bakı ilə eyni səviyyədə tələb edilir. Bunu mütləq azaltmaq lazımdır. İran ərazisi ilə ora yol hələ ki açılmayıb. Təyyarə qiymətləri yenə də bahadır. Dövlət Azərbaycan Hava Yolları qapalı səhmdar cəmiyyətinə subsidiya ayırsa da, gedib gəlmək yenə də insanların maddi vəziyyətinə uyğun deyil deyə o qeyd edib. Nurlan Əhmədova, Həsən Əsədov, Misiya TV.